Bismillah, elhamdülillah, və salatu və səlamu ətəmmənil əkmələni alə xeyri xalqilləh və alə əlihi və sahbihi və mən vələh. Rabbi şirahli sadri və yəssirli əmri və ahlul uqdətən min lisani yəfqəhu qavli. Allahümə la səhlə illə mə cəaltəhu səhlə və əntə təcəl həznə ilə şiətə səhlə. Nəsəlləhəl azim, Rabbəl arşir kerim, əl-iqlas və qabulu bə'd. Elhamdülillah, sonra müəllif, yəni Əbu Malik öz kitabında heyzdən sonra nifas babına keçir. Nifas halda qadınlarda məlumdur. Təriflər gətirmir, sadəcə izahat verir. Deyir ki, nifas huwa damul xaric bi səbəbil vilada. Uşaq dünyaya gətirmə səbəbi ilə meydana gələn qandır. Çıxan, ifraz olan qandır. O qan deməli məlumdur ki, bir ana uşağı dünyaya gətirəndən sonra çıxmağa başlayır. Yaxşı, nifasın müddəti. Söhbət gedir nifasın ən az müddətindən. Çünki çox müddəti məsələsi aydındır, məlumdur. Az müddət haqqında Əbu Malik deyir ki, "Leysə li aqalli müddətil nifas hədd." Əbu Malik bu görüşü seçir və səhih inşallah budur. Nifasın az müddəti yoxdur. Təyin olma müddəti yoxdur. Yəni təyin olmuş bir müddət yoxdur onun üçün. Yəni 3 gündür, 4 gündür, 5 gündür, 6 gündür, 20 gündür, 30 gündür, aydındır. Çünki ola bilsin ki, misal üçün, alaxüsus bizim zamanda bu çoxalıb qeysəriyyə əməliyyatları, doğuş əməliyyat vasitəsilə olur. Yəni, çox üzr istəyirəm, əməliyyat zamanı qadın o qədər itki itirir ki, istər qan, istər maye, nifas ola bilsin ki, bir həftəyə qutarsın, heç nə gəlməsin. Aydındır, heç nə gəlməsin və s. Ona görə nifasın az həddi yoxdur. Hələ ki, qan kəsildi, aydında quru oldu və heç bir şey gəlmirsə, 40-ı tamamlamaq şərt deyil və bu haqda gələcək. Və Əbu Malik deyir ki, ulamalar icma ediblər. Nəyə? Hələ ki, qadın təmizləndi, yəni nifas qanı kəsildi, hətta 40 gün tamamlanmasa belə, artıq o təmizlənmiş sayılır, qusul alır, namaz qılır və öz zövcəsinə yaxınlaşa bilər. Yaxşı, ən çox müddəti nə zaman gözləyə bilər, ən çox həddi? Əbu Malik deyir ki, cümhur görüşünə görə nifasın ən çox həddi 40-dır. Nə deməkdir 40? Nə deməkdir çox? Çünki ola bilsin ki, 41, 4, 6, 48, 50-yə kimi çəkdi bu nifas halı. Deyir ki, etibarlı sayılmır, 40-dır. 40-dan sonra nə gəlirsə etibarlı sayılmır. Çünki damcı-damcı yenə də gəlir bəzi qadınlarda, aydındır. 40-dan sonra artıq qadın kimir, qusul alır və namaz qılır, orucu varsa boynunda oruc tutur, Ramazan aydısa misal üçün aydındır və həmçinin zövcünə yaxınlaşa bilər, həyat yoldaşına icabət edə bilər. Dəlil olaraq Əbu Malik Ummu Sələmənin hədisini gətirir. Ummu Sələmə, Allah ondan razı olsun, belə buyurur ki, Allah Rəsulü sallallahu aleyhi və səlləmin zamanında nifas olan qadınlar 40 gün müddətində, 40 gün ya da 40 gecə aydındır, oturardılar. Oturardılar, burada nə məna gəlir? Yəni, namazdan uzaq durardılar, namaz qılmazlar, oruc tutmazlar, yəni nifas halını gözləyərdilər. Bu da şəriətin onlara verdiyi bir hasanlıqdır. Rəhmən olan Rəbbimizin lütfü və rəhmindəndir ki, qadınlar bu hallarda namaz qılırlar. Çünki həqiqətən doğan qadın bilir öz halını, namaz halında olmur. Namaz hayında olmur o. Təzə doğan qadın, yəni bilirsiniz ki, xəstə olur. Yəni nə istirablar, nə günlər keçirir o doğuşda və doğuşdan sonra o sancılar onda var, o ağrılar onda var. Və İslamın fikirləri Allah Tealanın lütfündəndir ki, qadın 40 gün müddətində heç namaz qılmır, heç oruc belə tutmur və boynunda heç bir təklif yoxdur. Hətta ərinin belə ona çağırmağa və ondan nəsə tələb etməyə ixtiyar yoxdur. Uləma icma ediblər ki, nifas ilə heyz arasında demək olar ki, heç bir fərq yoxdur. Nə məsələsində? Haram və halal məsələsində. Yəni, necə ki, heyzli qadana namaz haramdır, oruc haramdır, zövcəsi haramdır, Kəbəni tavaf eləmək haramdır, aydındır. Eyni şey nifasa qiyas olunur. Yəni, nifas və heyz babları tamamilə demək olar ki, eynidir. Bu səbəblə, bizim müəllif nifas haqqında həddindən artıq məhdudiyyətli çərçivədə çox az bir məlumat yazmışdı. Çünki bütün eynidir əhkamları heyzlə. Deyir, fərq sadəcə olaraq nədədir? Nifas ilə fərq arasında, nifas ilə heyz arasında olan fərqlərdən də biri iddə məsələsidir.
saymaq məsələsidir. O da ki, nəzərə tutur talaq əhkamları və s. Burada nədir? Uşaq doğandan sonra hesab olunur. Yalnız fərqlərdən, cüzi fərqlərdən biri budur. Sonra bəb dəmr istihada, sonra müəllif istihada babına keçir. İstihazada ki, məlumdur, keçən dərslərdən götürdük ki, istihada deməli qadınlarda o da bir haldır, qan ifrat olunur. Nə zaman olur? Məlifdir ki, cəriyan dəm fi qeyri əvqatil heydun nifas. Heyz və nifas olmayan bir vaxtlarda olan bir qandır. Yəni, misal üçün, heyzin vaxtı məlumdur. Hər hansı bir qadın götürək, bu qadından misal üçün heyz vaxtı 6 gündür. Bundan qıraqda olan nə axıntı varsa istihada hökmündədir, aydındır. Və bu istihada iki halda olur. Ya heyz qanla bitişik olur, yəni heyz müddəti qutarandan sonra yenə nəsə axır, bu istihazadır. Ya da heyzlə əlaqətər olmayan bir şəkildə bir vaxtı olur. Misal üçün, hər hansı bir gündə qadında nəsə axıntı olur. Halbuki heyzin vaxtı girməyib və yaxud da ki, heyz qutarıb və axıntı oldu, quru olandan sonra təzdən axıntı oldu. Bu da istihaz hökmündə olur. Və müəllifdir ki, o ya birləşə bilər heyzə, ya da ki, birləşməyə bilər. O elə bir qandır ki, qadınların adət qanına adiyyəti yoxdur, təbii qanına sayılmır. O bir tərdir, o bir damardır, kəsilmiş kimi aydındır, axır gəlir və onun rəngi qırmızı olur. Ondan kəsilmək isə sağalmaq deməkdir. Ondan kəsilmək isə o qandan. Kəsilmək isə sağalmaq deməkdir. Sağalma yolu ilə qadın, yəni istihaza qanından təmizləmiş olur. Hökmü nədir? Həmin qadın tahir qadın sayılır, təmiz qadın sayılır. Namaz qılır, orucunu tutur, uləmanın icması ilə. Aydındır. Təvqit-i istihaza. İstihazanın müddəti. Müəllif fayda gətirir. Əgər deyir, istihaza qanı heyz və nifas olmayan bir vaxta çıxarsa, misal üçün, qadının, misal üçün, hər hansı bir qadını misal gətirir, qadının heyz vaxtı, misal üçün, ayın 13-dədir. Misal üçün, ayın 10-da heç bir səbəbsiz bir dənə qan gəlir. Aydında bunun heyzi ayın 13-dədir, hər hansı bir qadından misal söhbət gedir. Və yaxud da ki, qadının heyzi başlayır ayın 13-də və qutarır ayın 19-da, misal üçün. Və birdən ayın 27-sində bunda nəsə axar. Yəni, heyzə heç bir şəkildə bağlı olmayan, əlaqədar olmayan bir vaxta qadına nəsə axar. Bu halda axan istihazada qəti problem yoxdur. Aydındır, o qadın heç bir şey etibar olunmur. Aydındır və əlhamdülillah, qadın tahir sayılır namazlar yerində dəstəmaz almaqla. Sonra, yaxşı, əgər bu istihaza qanı, birinci misal aydındır, heyzə birləşmir. Yaxşı, əgər heyzə birləşirsə, misal üçün, hər hansı bir qadını misal götürək, onun adətinə görə heyz qanı, misal üçün, 6 gün davam edir. 7-ci gün, 8-ci, 9-cu, 10 nəsə ondan axır, aydındır. Aydındır ki, bu istihazadır. Heyzə birləşir. O zaman neçə gün gözləyir, neynir, bu haqda gəlir. Bu qadının halı 4 haldan biri olur. Deməli, əgər qadının istihaza qanı heyz qanına bitişiksə, bu qadının misalı 4 haldan biri olur. Birinci hal nədir? Ya bu qadın məlum bir adət ilə gedən qadınlardandır. Misal üçün, hər hansı bir qadın misal götürək. Bu qadının adəti, misal üçün, ayın 13-də başlayır, ayın 19-də qutarır. Müəyyən bir adətinə gelir, öz heyz günlərini bilir, təqdir edə bilir. Bu zaman bu cürə qadında heç bir problem yoxdur. Heyz günlərinin sayını bildiyinə görə, heyz günlərini hesablayır, ondan sonra nə axır gəlirsə, avtomatik istihada hökmünə gəlir, hətta o qanı seçib ayıra bilməsə belə. Aydındır. Neynir? Qusul alır, namaz qılır və o qan istihada hökmündə olur. Necə Ayşə anamızdan hədis gəlir, Ummu Həbibə Allah Rəsulü sallallahu aleyhi ve sellemdən bu qan haqqında soruşur. Necə ki, Ayşə anamızın hədisində Ummu Həbibə Allah hər ikisindən razı olsun. Peyğəmbər sallallahu aleyhi ve sellemdən bu cürə qan haqqında soruşanda Allah Rəsulü sallallahu aleyhi ve sellem ona deyir ki, Umkuthi qadrəmə kunti təhbisuki, heydatuki, thumma ixtəsəli və salli.
deyir ki, otur, öz heyzinin məlum olan günləri sayında otur, yəni namaz qılma, aydındır. Sonra heyzinin sən bildiyin məlum olan günləri qutarandan sonra kim və namaz qıl. Hədis İmam Müslimin hədisidir, səhihdir. Həmçin, Əbu Davudda və Nəsəidə gəlib. İkinci hal nədir? İkinci hal o qadındır ki, qadın öz heyzini əsla bilmir, hava gəlir. Diqqətli deyil. Bilmir, ayın neçəsində adətən onun heyzi gəlir. Hər ayın neçəsində gəlir, aydındır. Ancaq heyz ilə istihada qanını seçə bilir. Aydındır. Bu qadın, ikinci misaldakı olan qadın, nə heyzin gəlmə vaxtını bilmir və öz heyzi neçə gün olmasını da bilmir. Diqqətli deyil. Belə qadınlar var, bunlara heyran deyirlər. Yəni, aydındır, muhayyara, bizim də heyran olmuş qadın, özündən heyrandır, diqqətli deyil. Ancaq bu ikinci misaldakı qadın heyz ilə digər qan arasında fərqləri açıq şəkildə görür. Bunun misalı daha asandır. O da nə edir? Hələ ki, qanın keyfiyyəti dəyişir, iyi, qoxusu, keyfiyyəti aydındır və s. Artıq heyz günlərini, istihazı günlərini ayırmış olur. Həmin qan dəyişən gündən nə edir? Qusul alır, namazını qılır və s. Hədisdə Ayşə anamız bu hədisi Fatimə Hübeyş qızınla Allah Rəsulü sallallahu aleyhi ve sellem yanına gəlib soruşduğu hədisdir ki, Fatimə Hübeyşin qızı Allah Rəsulü sallallahu aleyhi ve sellem yanına gəlib soruşdu. Dedi, ey Allah Rəsulü, mən bir qadınam ki, heyz olduğum zaman heç bir türlü təmizlənmək bilmirəm. Yəni, qutarmır mən heyzim. 1, 2, 9, 8, oha, 11, 15 gedir heyz, aydındır. Heç təmizlənmək bilmirəm heyzimlə. Yəni, bu hədis kimindir? Ayşə anamız kimdən rivayət edir? Hübeyşin qızı Fatimə. Rasulullahın qızı yox, bu başqa Fatimədir. Deməli, Hübeyş qızı Fatimə, Allah hər ikisinə razı olsun, Ayşə anamızın hədisində. Allah Rasulü sallallahu aleyhi ve sellemdən belə soruşur. Ey Allahın Rasulü, mən bir qadınam ki, heyzi başladığım zaman bir türlü qutarmaq bilmir. Və buna görə mən namazımı buraxmış oluram. Ne edeyim? Dedi ki, lə, xeyr. Allah Rasulü deyir ki, xeyr. İnnəmə dəlkə ilq. O bir damardır və yaxud o bir tərdir. Bu heyz deyil. Hələ ki, heyzin vaxtı girdi, heyz günlərini say, namazı tərk elə. Hələ ki, heyz qutardı, aydındır, neynə? Qusul al, sonra namaz qıl. Bu hədisdə İmam Buxari Müslimin hədisidir. Üçüncü halda nədir? Üçüncü halda qadın ola bilsin ki, ilk heyz günlərini yaşır. Misal üçün, gənc qadındır. Aydındır, ilk heyz günlərini yaşır. O deməkdir ki, bundan qabaq o heyz olmamışdı. Və həmin qadın adətən heyzlə başqa qanı ayıra bilmir. İstihadı qanı ilə heyz qanını ayıra bilmir. Bu cürə qadınların halı necə olur? Bu üçüncü misaldır. Həmin qadın yaşadığı bəldədə, yaşadığı məntəqədə qadınların adətini öyrənir və onların adətinə qiyas edir özünü. Misal üçün, həmin məntəqədə qadınların əksəriyyəti əgər 6 gün heyz olursa və yaxud da ki, 7 gün heyz olursa həmin məntəqədəki qadınlar ona nisbət edir və 7 gün özünü heyz sayır, ondan sonra da qusul alır, baxma ki, qan damı eləsə, madəm ki, bu qadın da qanı ayıra bilmir heyz və istihaz qanları, qusul alır, ondan sonra namazlanı qılır və hər bir şey ona halal olur. Bundan sonra axıb heyzə birləşən olan qan haqqında isə qana gələndə bu qan etibarlı sayılmır. Aydındır. Bu haqda da dəlir. Allah Rəsulü sallallahu aleyhi ve sellem Himnətə bintə Cəhş adında bir qadına belə deyir. İnnəmə hədihi raqtatun min raqatatı şeytan fətəhidi sittətə əyyəmin əv səbəət fi ilmi lə thumma qtəsədi həttə ilə rəayti qad təhurti. Bu hədisi keçən də biz Fərhad yadıza gəlir götürdük. Hədislə yadıza gəlir orada nədir Allah Rəsulü sallallahu aleyhi ve sellem ona? Deyir, o şeytana nədir? Qopartığı. Şeytanın qopartığı nə? Damar. Bir damardır, əhsən. O şeytanın qopartığı bir damardır. Həmin hədistir. O şeytanın qopartığı bir damardır. Belə olanda Allah Təalanın elmində heyz günlərini hesabla. Yəni Allah Təalanın elmində, yəni qadınlar məlum olan bir günləri var. Allah Təala öz elmi ilə onu Subhanə Təala onlara bəyan etmişdir. Yəni adətə qayıt. Sonra nə Allah Rəsulü sallallahu əleyhi və səlləm nə deyir? O günlər qutarandan sonra artıq təmizlənmiş sayılırsan. Sonra qusul al.
sonra namaz qıl və sənin təmiz qalan günlərin ya 23 gün olacaq, ya 24 gün. Fikir ver. Mümkün deyil ki, sən 30 gün heyz qalasan. Ya 23, ya 24 gün tahur olmalısan sən. Qalan günləri heyzə qiyas edə. Allah razı olsun, burada məxrəc bir yol göstərir onlara. Və bu hədis də həmçinin rəddir heyzi 15 gün görənlər üçün. Baxma ki, onlar iki cəlil imamdır əhl-i sünnətin. Başımız üstə yeri var. İmam Əhməd və İmam Şafi rahiməhullah heyzə vaxt qoymuşlar. Onlar demişlər ki, ən uzun müddəti onun 15 günə kimi davam edir. Ancaq bu hədislər o qədər sərih, o qədər aydın, o qədər dəqiqdir. Həmçinin mənbələri çox etibarlıdır həddin artıq. Hədislər hamısı səhih dedim olar ki, bu hədislərə görə bu görüşün sahibləri daha güclü görüş sahibi olur. Heyzin çox müddəti yoxdur. Aydındır. Çünki Allah Rəsulü səsəm açıq şəkildə öyrədir ki, 23 ya da 24 gün təmiz qalmalısan, tahur hallardır. Qalan günləri heyz günləri hesabla və s. Yaxşı, dördüncü hal. Dördüncü haldakı misal, qadının misalı, o qadın deməli heyzin girmə vaxtını unutur. Bilmir ki, onda heyz hansı günlərdə girir. Bu qadının ikinci problemi də ondan ibarətdir ki, o həmçinin heyz ilə istihazı qanını heç fərqləndirə bilmir. Ola bilsin, fərqləndirməmə səbəbi onun özünə asılı olmayan bir şeydir. Çünki doğrudan da heyzlə istihazı qanı bunda fərqlənmir. Həm də heyzin girən vaxtını da bilmir. Bu məsələdə uləma nə deyir? Bu məsələdə uləma deyir ki, onun misalı birincinin misalı kimidir. Yəni, təzə heyz olmuş qadının misalı kimidir, eyni əhkamlardır, aydındır. Sonra müəllif müstəhazın əhkamlarını gətirir. Və aydındır ki, məlumdur ki, müstəhaza halında olan qadın tahir qadın sayılır və ona heç bir şey haram deyil, necə heyz olan şeylər. İkinci məsələ, o oruçdur, namaz da qılır, Quran da oxuyur, mushafə də qura bilər, aydındır. Madam ki, dəstəmaz alır, istəhazalı qadın, aydındır. Həmçinin şükür səcdəsi də elə bilər, tilavət səcdəsi də elə bilər, aydındır. Həmçinin zövcəsindən də yaxınlaşa bilər. Bu, icma ilə belədir. Abu Malik burada fikir verin, bir fayda gətirir. Deyir ki, lüzum deyil ki, o hər dəfə, hər namaz üçün dəstəmazı alsın. Baxma ki, bu məsələ var. Bu haqqdə hədislər var. Biz Əl-Vaciz kitabın sahibi Abdülazim İl-Bədəvidə götürdük hədisləri. Qadın hər namaz üçün qusul almalı, həmçinin dəstəmaz almalı. Abu Malik bunu heç lüzum görmür. Nə ki quslu, heç dəstəmazı hər namaz üçün lüzum görmür. Niyə görə? Deyir ki, çünki mən hədislərə baxdım, gördüm ki, bu babda gələn hədislərin isnadları ixtilaflıdır. Kimsə onu səhih görür, kimsə də onu zəif görür. Abu Malik də deyir ki, mənə görəsə bu hədislər zəif hökmdədir. Avtomatik onda nə görür Abu Malik? Dəstəmaz almamağı lüzum görür, dəstəmaz almağı müstəhəb görür. Elə də deyir. Vəl afzalu əntə təvadda. Və əfsəldir ki, dəstəmaz alsın hər namaz üçün. Aydındır. Ancaq vacib kitabın sahibi lüzum görürdü dəstəmaz almağı hər namaz üçün. İstihaza. Fərq bundadır, aydındır. Yəni, bitişən nöqtə nədir? İkisi də deyir ki, dəstəmaz alsın. Sadəcə, Abu Malik deyir ki, dəstəmaz almaq lüzum deyil. Almasın dəstəmazı madəm ki, pozulmayıbsa, pozulmayanlar hökmündədir və namazın vaxtı girəndə o burası namazda qala bilər. Zöhrün dəstəmazı ilə. Aydındır. Və dəstəmaz almaq Abu Malikin görüşünə görə sadəcə müstəhəb hökmündədir. Ancaq Əl-Vacib kitabın sahibinə görə hər namaz üçün qusul almalı, əgər imkan varsa bu sünnətdir. Ancaq nədir? Lüzum idi orada hər namaz üçün dəstəmaz alması. Və bu Malik yekun olaraq vəl afzalən təvadda daha əfsəl odur ki, dəstəmaz alsın hər namaz üçün və həmçinin əfsəldir ki, hər namaz üçün qusul alsın. Biz də keçən dərslərdə qeyd elədik ki, əlaxüsus soyuq havalarda, soyuq ölkələrdə bu sünnəti tətbiq etməməyə dəvət edirik bacıları. Çünki bu pis nəticə verə bilər, xəstəlik və s. Madəm ki, bu müstəhəbdir, elhamdülillə, Rabbil aləmin. Sonra Ayşə anamızın hədisi gəlir, Ümmü Həbibədin hədisi və s. Və Allah Rəsulü sallallahu aleyhi və səlləmdən bu haqda soruşanda, Allah Rəsulü sallallahu aleyhi və səlləm dedi ki, o səndən qopardılmış bir damardır, sadəcə olaraq nədir? Qusul al. Və o, hər bir namaz üçün qusul alırdı. Axırıncı gələn hədis İmam Buxari Müslimin hədisidir. Ancaq ulamaların bəziləri hədisi lüzum və vücuba yox, müstəhəb babına qiyas edir. Əksəriyyət də bundadır, səhih olan da budur. Dördüncü məsələ,
Müstəhazalı qadın öz zövcünə, öz ərinə halaldır. Zövcü onu tələb edə bilər. O heyzli hökmündə deyil və hətta müstəhazalı qadında qan axırsa, aydında qan axırsa, yenə də o əri onu tələb edə bilər. O ərinə halaldır hətta bu halda. Və bu əksər ulamanın görüşüdür. 5-ci hal: müstəhazalı qadın etikafını davam edə bilər. Madəm ki, etikafdadır və istihaza halları var onda, adında istihaza halında etikafa da girə bilər. Bunu da isbat edən hədis var. Ayşə anamız rivayət edir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələrindən biri istihaza halında idi, etikafda ikən və neynirdi? Onda sarımtı rəngə çalan qan görsənirdi. O qanı, yəni məsidə düşməməsi üçün, özü üçün bir maniyə götürdü. Burada tasd gəlir, aydındır və namazı qılırdı. Hədisdə İmam Buxarın hədisdir. Bu da göstərir ki, aydındır, müstəhazalı qadın tahur qadın sayılır. Əsas şərt orada məsidə qanın düşməməsi söhbəti idi. Həmçinin İmam Nəvəvi rəhiməullah Müslimdən bu icmanı, istihazalı qadının etikaf eləməsi və onun tahur olması icmasını nəql edir. Elhamdülillah Rabbil Aləmin. Bununla biz istihaza bab nöqtərdik və kitab-ı salah, namaz kitabına başlayırıq. İməşiyyətillah, gələn dəstə izləyin. Və sallallahu alə nəbiyyinə Muhammedin və